Azərbaycanda hərbi xidmətə çağırış müddəti uzadılır. Belə ki, bu Milli Məclisə daxil olan Azərbaycan Respublikasının vətəndaşlarının 2020-ci il aprelin 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırış müddətinin uzadılması haqqında qanun layihəsində əksini tapıb. Layihəyə əsasən hərbi çağırış müddətinin mayın 31-nə dək uzadılması təklif edilir. Layihəni Milli Məclisin martın 30-unda keçirilən plenar iclasında müzakirəyə çıxarılacağı bildirilib.